Məzuşuşaqlar Mənginə Elməmmədova bu gün 3-cü sinif Azərbaycan dilinə Şah İsmail Xətaiinin rəvayətinə keçəcək. Mətnimizi oxuyaq. Çalışmalarımız çox azdır. Şah İsmail körp olarkən düşmənlər atasını öldürmüşdülər. Onlar balaca İsmailə də axtarırdılar ki, böyüyü atasının intiqamını almasın. Bir gün düşmənlər xəbər tuturlar ki, Qılan şəhərinin hakimi İsmailı yanında gizlədir. Ona elçi vasitəsi ilə belə bir xəbər göndərlər. Ya İsmaili ver ya da Gilanda daş ə, Gilanda daşı daş üstünə qoymayacağıq. Hakim elçiyə deyir. Əgər Qurana and içsəm ki, İsmail Gilanda yoxdur, mənə inanarsan, hamı bilir ki, Gilan hakimi Mirzəli yox ə, çox məmnun adamdır. Ona görə də elçiyə inanır. Bu vaxt hakimin adamları balaca İsmaili gizlincə zəmbilin içinə qoyurlar. Zəmbil isə Hündür bir ağacın budağından asılır. Bundan sonra Gilan hakimi əlini qurona basır və deyir: "And olsun qurana ki, Şeyx Heydər oğlu İsmailin ayağı mənim torpağıma dəymir." Bunu eşidən elçi geri qayıdıb hər şey düşmələrə nəql edir. Onlar İsmailə axtarmaqdan vazgeçirlər. Uşaqlar, burada mömin Allah'a inanan deməkdir. İndi yəni mətndə nədan söhbət gedir? Yəni burdakı hakim, Gilan hakimi Mirzə Əlinin ə yəni çox ağıllı insan olmağından söhbət gedir. O İsmaylıyı qormaq istəyir. Ancaq yəni İsmaylı da verməsə, onun yəni sahib olduğu şəhəri məhv edəcəydilər. O da belə bir ağıl daş görür ki, İsmaylı bir zənbəyin içinə qoyur, asır ağacdan. Ondan sonra andı çirki. Yəni İsmaylın ayağı dəymir mənim toxum. Bax, <laughs> İsmaylı torbada göydən asılıb. Yəni çox ağıllı bir insan idi. Hiylə işlədir, belə deyək. Birinci çalışmaya baxırıq. Göy, göy rəngdə verilmiş ifadəni izah et. Daşı daş üstünə qoymayacaq. Yəni dağıdıb tökəcək, hər yanını talan edəcək deməkdir. İkinci çalışmada İsmaili düşmənlərə verməmək üçün Mirzə Ali hansı ilə əl atdı? Baq dediyim kimi, o çox ağıllı insan idi. Ona görə də İsmaili zənbilin içərisinə qoyub, sonra yuxarıdan astdıqdan sonra and içdi ki, onun ayağı mənim torpaqlarımda deyil. 3-cü tapşırığa da baxırıq. Mətində hansı suala cavab yoxdur? İsmailin atasının adı nə idi? İsmailin atası, baxın, burada ə, atasının adını vermişdilər. Demək, baxın, Şeyx Heydər oğlu, yəni İsmailin atasının adı Heydər idi. İsmailin atasının düşmənləri kim idi? ə atasının düşmənləri verilmişdi ki, düşmənlər atasını öldürüb. Demirlər ki, kim idi onun düşmənləri? Demə bilər. Demək B variantından cavabı yox idi. Düşmənlər gilan hakimlərindən tələb edirlər, İsmaila vermələrini tələb edirdilər. Uşaqlar, bu mətindən bu qədər. Növbəti mətində görüşərik.